Abel Məhərrəmovun işdən çıxarılmasından sonra Bakı Dövlət Universitetində total yoxlamalar başlayıb. Ötən gündən etibarən Ali Təhsil Ocağına giriş-çıxış bağlanılıb, hər tərəf mühürlənib. Yoxlamaları bir neçə qurumun ortaq aparacağı bildirilir. Yoxlamaya gələn şəxslər işdən çıxarılan rektor Abel Məhərrəmovun 19 illik fəaliyyətini təftiş edirlər. Giriş-çıxışa məhdudiyyət qoyulmasının səbəbi isə binadan hər hansı bir sənədin çıxarılma ehtimalının qarşısını almaqdan ibarətdir. Yoxlamalar nəticəsində ciddi həbslərin olacağı gözlənilir. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli 2500 manat məbləğində cərimə edilib. Bu barədə Səbail rayon məhkəməsi qərar qəbul edib. Cərimələnən Əli Kərimli sərbəst buraxılıb. Həmçinin məhkəmə tərəfindən Əli Kərimlidən başqa Azərbaycan Xalq Cəbhəsinin 10 üzvü barəsində cərimə cəzası tətbiq edilib. Əli Kərimliyə 2500 manat cərimə kəsilib. Hoş gördük hamınızı. Şükür yenə bir yerdəyik. Harda qalmışdıqsa oradan da davam. Yola davam. 5 il 5 ay azadlıqdan məhrum olunan nidaçı Elgiz Qəhrəman 17 saylı cəza çəkmə müəssisəsinə köçürülüb. Məlumatı nidanın koordinatoru Samir Əsədli yayıb. 17 saylı cəza çəkmə müəssisəsini ciddi rejimli müəssisə adlandıran Samir Əsədli qeyd edib ki, Elgiz Qəhrəman 14 saylı cəza çəkmə müəssisəsində qarsa salınmış, 4 gün soyuq otaqda saxlanıldığından səhhətində ciddi problemlər yaranmışdı. Stat. Elgiz 10 günə yaxındır ki, potensial xidməti müalicə müəssisəsində idi. Bugün onu 17 saylı cəza çəkmə müəssisəsinə köçürüblər. Statın sonu.